Evet izleyicilerimiz, hal-hazırda biz Ağcabədi rayonunun Kürtlər kənd qəbirstanlığındayıq. Baş kəşfiyyatçı Abuşov Seymur Əhməd oğlunun və eləcə də Sultanov Akif Bulud oğlunun bugün anım günləridir. Bir ocaqdan, bir nəsildən, bir eldən eyni gündə, eyni anda şəhid olan şəhidlərimizin yad etmək üçün şəhid ataları, şəhidimizin ailə üzvləri və kənd cəmaatı ziyarətə gəlibdilər. Allah ziyarətinizi qəbul eləsin. Türbəndəmi də həm şəhidimizin əmsi, həm kənd ağsaqqalı kimi, həm şəhid atası kimi, şəhid əmsi kimi buyunları bir ürək sözünü desin. Allah buyunları, çünkü yığışdığımız bugün bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bizim Seymur balamıza, Akif balamıza, onlara da qəni qəni rəhmət eləsin. Amin. Onlar da vaxtında ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid oldular. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ölənlərin hamısına, bu qəbirstanlıqda yatanların hamısına rəhmət eləsin. Amin inşallah. Siz de sağ olun ki, bugünkü gün bu mərasimdə iştirak edirsiniz. Allah sizlərə də can sağlığı, uzun ömür versin qardaşım. Bizim borcumuzdur, şərəf borcumuzdur. Şəhid Hüseynov Əhmədin atası. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Səmir balamızı da rəhmət eləsin. Bizi yaradan Allah özü valideynlərinə səbir versin. Yerdə qalanlar qorusun. Amin inşallah. Allah rəhmət eləsin. Seymur evimizin arası bir kimi benim səfərin arası 3 metrdir. Bu mənim qorşumdur amma Əhməd rəhmət biz onu qardaş görmüşük. Ruh qardaş görmüşük. Allah ona rəhmət eləsin. Amin. Rəhmət eləsin. Onun qoçaqlığını, onu belə cəsarətliyini mən yaxşı bilirəm. Döyüşdə o nə görə özün şücaət göstərib edibdir. Allah onu qəbrin nur eləsin, yerin cənnət eləsin. Amin. O cümlədən Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşən bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Və bizə Yaqusanlı əhlinə də hamısına rəhmət eləsin. Amin inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hamı bilir, bu gün Akif Sultanov, Seymur Abuşovun qardaşımın anım günüdür. Yerləri cənnət olsun. Şəhid atalarından gələm. Amin. Başları sağ olsun, möhkəm olsunlar, həyatla barışmaq lazımdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Allah köməyiniz olsun. Aşağı Qiyam adını kəndindən şəhid Həsənov Elşənin atasıdır. Etibar qardaş. Allah buyur. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların valideynlərinin canı sağ olasın. Allahdan arzu edirəm ki, həmişə Azərbaycanın bayrağı uca olsun. Amin. Allah, bax burada bir şəhid atası da uyuyur. Səyyah Əmiyyədə Allah rəhmət eləsin. Elə eyni nəsil, eyni kök. Abuşov Əmrahın atası, həm özü, Məmmədov Cəmaləddinin, hamısının ruhu şad olsun. Amin. Bir şey xahiş edə bilərəm. Mənim mamam orada itkindi, şəkilin vuruqlar nə məlum, onu da qeyd. İnşallah, inşallah. Buyur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Allah rəhmət eləsin. Onlar hər ikisi biri sinif yoldaşı oldu, biri də qaynımda. Allah kəndi rəhmət eləsin. Onlar bizim kəndin iç şəhidlərdir. İç şəhidlərdir onlar. Allah onların yerini cənnət eləsin. Şəhidlərimizə rəhmət. Amin inşallah. Şəhidlər Allah şəhidlərimizə rəhmət eləsin. Yerini cənnət eləsin. Şəhidlərimizə yerlər cənnət eləsin. Amin inşallah. Bir gün mən qardaşım ildirəndi. Akif Sultanovun ildirim. İkisi bir gündə şəhid olur. Allah onların yerini cənnət eləsin. O cümlədən cəm şəhidlərin yeri cənnət olsun. Amin inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. Muhammed ve Ali Muhammed.
Euzü billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Yusebihu lillahi ma fis semavati ve ma fil ardı melikil kuddusi vel hakim. Huvellezî be'se fil ummiyyene resûlen minhum yetli aleyhim âyâdihi ve yüzekkim ve yüvellihum ol kitâbı vel hikmete ve inkâlu fil gâbri levzel âlimübün ve âkârına minhum lemmâ yâlkâgu bihum ve huvellezî hakim. Allah rahmet eylesin. Evet, Allah ruhunu şad eylesin. Allah ruhun şad eylesin. Allah sana rahmet eylesin. Ay sahibim. Yerin nuruna. Amin. Amin. Bizi yaratan Allah seni öz evladıyla boğuşsun. Allah Samaleddin balamıza da rahmet eylesin. Emrah'a da. Emrah balamıza da rahmet eylesin. Bütün şehitlerimize rahmet eylesin. Amin. He, Allah rahmet eylesin. Bu da şehidimizin atası. Allah ruhun şad eylesin. Amin. Amin. Haklarında dereceye kabul olsun, haklı harap başarı olsun. Beyda ruhi, merhumini, mehturini, mevrubini, marmini. Allah'ım ayet rahmet. Ahumma salli ala Muhammedin, Ali Muhammed. Elhamdülillahi Rabbil alemin, Erdoğan'ın ekim. Malikin yevmiyken, diğer tenebbü ve yerken başlayın. Mehdine sıratel müstakim. Ratellezine en ente aleyhim gıydül mevzubu aleyhim el zalim. Bismillahirrahmanirrahim. Ülfü kavlahı sallallahu sebel. Hem yelid ve lem yulet ve hem yakın ve akıbana. Allahümme salli. Allahümme salli. Muhammed. Allah rahmet eylesin. Allah şehitlerimizi rahmet eylesin. Yerler cennet olsun. Amin. Bu da şehidimizin kardeşidir. Bu da cavan dünyasını değişti. Allah rahmet eylesin. Bu da şehidimizin anası. Allah ruhunu şad eylesin Allah. Bu mezar da İbrahimov Faik Şahmalıoğlu'nun atasının mezarıdır. Özünün mezarı olmadığına göre atanın baştaşının arka tarafına şehidimizin şeklini vurublar. 1994 yılında Pire Bulağı'nda istikametinde giden döyüşte böyle yetkin düştü. Allah ruhlarını şad eylesin. Allah ruhlarını şad eylesin. Siz de her birinizden ben de teşekkür ederim ki bugünkü günde bütün şehit ailelerin tek koymadığınız gibi de bizler de tek koymuşsunuz. Her bir zaman bütün ben böyle meclislerde, tedbirlerde, mezarlıklarda çıkışlarımın həmişe sitesinde deyirəm sağ olsun Seyid İlman ve İxtiyar kardeşimiz ki bu birliği yarattı ve bizler de sağ olalım ki her birimiz birlikte olarak bu birliği devam ettiririk. Heç birimiz heç bir yanda Azerbaycan'ın her bir yanında olan şehit tedbirlerinde, şehit ad günlerinde, şehitlerimizin şehadete kavuştuğu günlerde biz eğer kimlerse tek koymuruzsa elə xoş o günə ki, bizlər yaşayırıq. Ona görə də mənim bir də bir sözüm olur həmişə ki, şəhid valideynlərinə, şəhid valideynlərinə. O həyatı mən uşaqken yaşayıb görmüşəm. Nə qədər ki, öz sağlamlığınızı qoruyub, yaşayıb, yaşayacaqsınızsa, şəhiddə yaşadacaqsınız və valideyni olmayan şəhidlərdə sizlərin gücünüzdə, sizlərin sayənizdə, biz şəhid qardaşlar da sizlərə baxaraq yaşadacaq. Allah bütün şəhidlərimizə rəhmət, valideynlərinə can sağlığı, ölən valideynlərinə hər birinə yenə də Allah rəhmət eləsin. Əvvəla Bilal çox sağ ol ki, bu günlər qardaşımın anım günündə sən bizləri dəvət etdin. Qardaşımın bu anım günündə iştirak etməsi üçün şəhid ataları, şəhid qardaşları, eləcə də könüllü qardaşlarımız var ki, şəhid ailələrinə xidmət edənlər burada bu günləri dəvət eləmizdən gəlib burada iştirak edirlər. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Mən hər bir zaman deyirəm, şəhidin bir adı var.
birinci, ikinci Qarabağ müharibəsi. Mənim üçün yani şəhidin bir adı var. Birinci Qarabağ müharibəsindən bəri 20 yanvar, 20 noyabr ümumiyyətlə Azərbaycan ərazi bütövlüyü uğrunda olan bütün canlarını fəda edən şəhidlərimizin Allah ruhunu şad eləsin. Allah şəhid atalarına, şəhid analarına səbir versin, onlara ömür versin ki, öz balalarının adlarını yaşasın. Bizlər də bacardığımız qədər yox, bacarmadığımız qədər çalışacaq ki, şəhidlərimizin, unutmayaq şəhidlərimizin adı yaşasın. Abidələrdə, parklarda, eləcə də bu belə anı günlərində, doğum günlərində gələk iştirak edək. Çox sağ ol, var ol, İlşad, mehman sizlərə də təşəkkür edirəm ki, gəlin parkda burada iştirak edirsiniz. Üzr istəyirəm, hal-hazırda elə bizdən birlikdə də baxır, çəkiliş çəkən qardaşımızın biri deməli Qarabağ döyüşlərində 44 günlük döyüşlərdə gedən vətən müharibəsində can qoymuş oğlun valideynidir. Biri də ki, Qaraş Əliyev 93-94-cü illərdə gedən döyüşlərdə öz canı ilə şəhid olmuş tarixi yazan şəhidimizin qardaşı İlşaddır. Allah sizlərə rəhmət edirəm. Allah rəhmət eləsin. Allah kimdə şəhidlərimizə dəyər verir, Allah onun kürəyində. Amin. Çox sağ olun. Amin. Ey amani zən o diyəl səlatim iyom ol cümuyatı. Fəsəbillah zikrillah fəzərəl bəzəlikum feyrün ləkum yumkun qalamun. Fəzə qüziyyət səlatı fən təşürüb piyazı vəftəqü. Min fəzullahi və sullahi və kəsirən ləyəlləkum tiflikun. Və izərəf ticarətən əbləş fəni fəzləy xad, tərəcüb cəzəyəmə. Vulamayın dəlləhu xeyrün minəlləhbi və əminət ticarəti və allahu xeyr razıqın. Sədəqəlləhu yəlüləzim, sədəqə rəsulun əbiyü kərim. Sübhanə rəbbikə rəbil izzəti əmmə yəsfun. Ve selamun alel müsallim velamla rabbil alemin. Amin. Amin ya rabbil alemin. Amin. Amin. Allahümme ihfirlil müminine vel müminat vel müslümine vel müslümat el ehliyamikum vel amvat. İlahi Kur'an-ı Kerim'den okunan cümle suresi bütün yakınları tarafından, hamımız tarafımızdan Seyyav Eləmşah uğrunda ve onun döyüşdə həlak olmuş, canını qurban vermiş, vətən yolunda vuruşaraq canını qurban vermiş Əmrah Səyyaf oğlunun uğrunda və Azərbaycan vətənimizin uğrunda, ərazi bütövlüyü uğrunda döyüşən canlarını qurban verən bütün şəhidlərimizin ruhlarında olsun, şadır. Haqlarında dərəcəyə qəbul olsun, haqqı halal xoşlar olsun. Və ilə ruhid, mərhumi. Allahumma Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah burada yatanların hepsine rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Allah hamımızın da kömeği olsun. Sağ olun. Allah ölenlerinize rahmet eylesin. Şehidimizin təhsil aldığı məktəbə gəldik. Keçin. Allah bütün şəhidlərimizin ruhu şad olsun. Azərbaycan rayonu milli qəhrəmanları. Şəhidlər Sultanov Akif Buludoğlu və Abuşov Seymur Əhmədoğlunun ildönümü keçirilir. Söz verilsin 5-ci sinif şagirdlərinə.
Azərbaycan, Azərbaycan, ey qəhrəman övladı, şanlı vətəni, səndən ötürü can verməyə cümlə adris, səndən ötürü can verməyə cümlə adris, üç rəngli bayrağında məsul yaşa, üç rəngli bayrağında məsul yaşa, millətə can qurban ol. Qəlbimizi açıq elan etmək üçün sözü məktəbimizin direktoru Məhsəti müəllimə verək. Hörmətli tədbir iştirakçıları, əziz şəhid ailələri, hər birinizi salamlayıram. Bugün bilirsiniz 26 dekabr 1993-cü il tarixdə 1-ci Qarabağ müharibəsində şəhid olan şəhidlərimizin əziz xatirəsidir. Gəlin onların əziz xatirəsini bir dəqiqə sükutla yad edək. Allah rəhmət eləsin. Ümumilikdə Qarabağ uğrunda şəhid olan bütün şəhidlərimizə Allah rəhmət eləsin. 1993-cü il 26 dekabr tarixdə bizim də kəndimizin, məktəbimizin məzunları şəhid olublar. Onlardan birinin adı bizim məktəbin adını daşıyır. Akif Sultanov, Seymur Abışov, sonra İbrahimov, Faiq. Ümumilikdə şəhidləri saymaqla, yəni qutarmaq demək olar ki, adların çəkmək malə gəlir ki, hamısı bizim şəhidlərimizdir. Bir daha hamısına Allahdan rəhmət edirəm, ruhları şad olsun, ailələrinə səbir diləyirəm. Allah hamısına rəhmət eləsin. Amin. Sözü məktəbimizin müəllimi və şəhidimizin sinif yoldaşı olan Ülviyə müəllimə verək. Əziz tədbir iştirakçıları, şəhidlərin yaxınları, qonaqlar, bugün bizim məktəbin tarixində əlamətdar günlərdən biridir. Biz hər il bu günü bir dəfə də olsun keçirmədiyimiz gün olmuyor. Çünki onlar bizim üçün öz canlarından keçənlərdir. Vətən üçün doğulan, vətən üçün yaşayan, vətən üçün ölənlər. Onlar tamam bir fərqli addır. Yəni, şəhidlik ilahi mərtəbədir deyirlər. Düz ilahi mərtəbədir. Amma şəhidlik kiminsə özünün könüllü seçimi deyil. Onlar doğulanda fərqli doğulmuşdular. Mən bayaq sinifli uşaqlara da deyirəm, həqiqətən onlar fərqli idi. Onların duruşu fərqli idi, boy buxunu fərqli idi, özləri fərqli idi. Yəqin ki, elə bu fərqli idi onları şəhid edən. Həm Akif, Akif yaxın qonşumuz olub, Seymurla Faiq təsini yoldaşım olub. Mən nə qədər ki, bu məktəbdə işləyirəm, nə qədər ki, müəlliməm, onların xatirəsi mənim üçün hər zaman əzizdir. Və onlar öz ölümləri ilə ölməzlik yazdılar. Və istər 91-ci ildə, istər 44 günlük savaşda onlar bir tarix yaratdılar. Elə bir tarix ki, bəlkə də onların eləsi vardı, heç tarix kitabının arasını açmamışdılar. Amma özləri elə bir tarix yaratdılar ki, o tarix bütün əsrlər boyu Azərbaycan xalqının tarixinə qızıl hərflərlə yazıldı. Və biz həmişə bu tədbirlərdə biraz qəmli, kədərli, məyus olurduq. Çünki onların ruhları narahat idi. O ruhlar göy üzünə çəkilib hələ də intiqam hissi, hələ də işğaldan azad olunmuş torpaq gözlərdi. Amma bugün biz qürurla deyirik ki, ruhunuz şad olsun. Ey Qaraca torpağı vətən eləyən oğullar, bugün sizin ruhunuz şaddır. Çünki
44 gündə şəhid olan 3000-dən artıq şəhidimiz sizin yaralı ruhlarınızı sağaltdı. Sizin yaralı ruhlarınıza dərman oldu, məlhəm oldu. Və bugün siz və biz qürurla deyirik ki, yaşa Azərbaycan ordusu, yaşa Müzəffər Ali Başkomandanım, sən bizim alnımızdakı qara damğanı sildin. Sən ey şəhid olan əskər, öz ölümünlə vətənin başını dik, bayrağını uca elədin. Bugün o bayraq Şuşada, bugün o bayraq Kəlbəcərdə, bugün o bayraq Laçında, Cəbrayılda, Zəngilanda dalğalanır. Və biz qürurla o bayrağa baxıb, uca Tanrıdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Yaşasaydılar, bir fərqli olardı. Amma ölümləri ilə də özlərinə ölməzlik qazandırdılar. İnsanlar üçün xeyir verməyib. Müharibə insanlar üçün fəlakətdir. Vətəni müdafiə etmək hər bir insanın borcudur. 26 dekabr tarixində kəndimizin iki oğlu bir gündə torpağa tapşırıldı. Onları öz yaxınları deyil, hamı ağladı. Sultanov Akif Buludoğlu 1968-ci ildə Kütlər kəndində anadan olub. 1985-ci ildə Kütlər kənd orta məktəbini bitirmişdir. Hərbi xidmətini Sovet ordu sıralarında Monqolistan Xalq Respublikasında başa vurmuşdur. Torpaqlarımızın ermənilər tərəfindən işğal edilməsinə dözməyərək cəbhəyə getdi. Anası onun orduya getməsini istəmirdi. Akif vətənimizin dar gündə evdə otura bilməyəcəyini bilirdi. Akif döyüş bölgəsində təcili yardım maşını ilə yaralıları daşıyırdı. Yaralıları hərbi hospitala çatdırırdı. Akif Sultanov 1993-cü ildə dekabrın 26-sında Xocavənd rayonunun Kurabatının kəndinin uğrunda gedən döyüşlərdə şəhid və yaralıları çıxararaq istəyərək idarə etdiyi təcili yardım maşını ilə Nərgistəpə ərazisində minaya düşərək qəhrəmancasına şəhid olmuşdur. Ancaq şəhidlər ölmürlər. Onlar bizim qəlbimizdə yaşayır və daim yaşayacaqlar. Abişəf Seymir Əhmədoğlu 1974-cü ildə Kütlər kəndində anadan olmuşdur. 1991-ci ildə Kütlər kənd orta məktəbini bitirmişdir. 1992-ci ilin iyul ayında Azərbaycan Milli Ordu sıralarında çağırılmışdır. Abişov Seymur en salih hərbi hissənin 4-cü bateriyasında hərbi xidmətə başlayır. Bir ay müddətində hərbi hazırlıq keçdikdən sonra 1992-ci ildə avqust ayında Seymur Lasin istiqamətində torpaqlarımızın azad olunmasına göndərilmişdir. Kəşfiyyat işinə həvəs göndərdiyi üçün göstərdiyinə görə komandanlıq tərəfindən əvvəl kəşfiyyatçı, sonra isə baş kəşfiyyatçı təyin edilmişdir. Vətənə layiqli xidmətinə görə hərbi komissarlıq tərəfindən Abışov Seymura çavuş rütbəsi verilmişdir. 1993-cü ildə Beyləqan istiqamətində hücum edən erməni tanklarının vurulmasında onun böyük rolu olmuşdur. 1993-cü ilin dekabrın 22-sində Beyləqan istiqamətində düşmən hücumunun qarşısını almaq üçün Abışov Seymurun xidmət etdiyi bateriya dayanmadan işlənməli idi. Müşahidə nöqtəsində təcili sürətdə rabitənin kəsilməsi üçün radiostansiyanın akkumulyator bateriyasının gecədən aparmaq lazım idi. Bu iş Seymurun üzərinə düşürdü. Döyüş yoldaşları ilə döyüş tapşırığını yerinə yetirib, qayıdarkən düşmən tərəfindən yolda basılmış minaya düşür. Ağır yaralansalar da sürünə-sürünə yaralı olduqlarının xəbərini verə bilmişdilər. Lakin onu Bakı xəstəxanasına çatdırsalar da, Abışov Seymur, Seymurun həyatını xilas etmək mümkün olmamışdı. Abışov Seymur 1993-cü il 26 dekabr tarixində şəhid olmuşdu. Növbəti döyüşlərdən biri Ağdam rayonunun Mərzili kəndində başladı. Mərzili kəndi uğrunda 1994-cü il yanvarın 3-dən 4-ünə keçən gecə döyüş başladı. İbrahimov Faiq də qeyrətli vətən oğullarından idi və bu döyüşdə iştirak etdi. Həmə qurban eylədi, ən uca zirvəyə ucalıb adın, dillərdə adını dastan eylədi. Bir nəfəs kəsildi, bir can əksildi, min kərə ucaldı vətənin başı. Bir şəhid məzarı, min xatirədir, nələr görməyibdi, vətənin daşı. Oğul vətən üçün doğulur. Vətənimizin dar günündə indiyə qədər saysız hesabsız oğullarımız canından qanından keçdi. 2020-ci il 27 sentyabr tarixində Ali Başkomandan İlham Əliyevin Dəmir Yumruq adlı altında keçirdiyi əks hücumu əməliyyatında işğal altında olan bütün torpaqlarımız düşmən tapdağından işğal edilmişdir. Şagirdlərinə. Uğrunda ölen şehitler, ömrünü vatan için bölen şehitler, vatan göylerinde bir şölen saçıp yanıp ulduz kimi sönen şehitler. Meydanda büründü al kırmızı, güller sepildi dört yanınıza, yakın ece kıydı ocağınıza, azıp çiçek kimi sönen şehitler. Bilmirəm o gecə.
faciəsini. Ahınız, naləniz çıxdı göylərə, bədənlər toplanıb qarışdı yerə, sonralar çevrilib qərənfillərə, vətən torpağında bitən şəhidlər. Qıyan düşmən gəlsin lənətə, göz yaşımı sildim, sildim, ağladım. Sizin kimi vətən sevən görmədim, göz qıbbadan, candan keçən görmədim, torpağına canım deyən görmədim, bugün sizi vətən bildim, ağladım. Qatil gülləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Zalim öyməsin zülümləri ilə, min bir şəri ilə, min bir qötqanı ilə, həqiqət uğrunda ölümləri ilə ölmü kanından çəkdi şəhidlər. Sağ ol. Göz yaşı, qaydaydı, necə getdin gedərlər? Bilməzdik ki, ayvar ürəkəz, deyib gülün arzuları yetəndə, çiğdə dərba gəlmir mi? Şəhid olub uğrunda, övladları veribdi can. Ey şəhidlər, ey şəhidlər, biz sizinlə fəxr edirik. Bu vətən, bu torpaq üçün yumruq kimi daim bilirik. Düşmənlərin qarşısında qəhrəmanlıq göstərmişsiniz. Siz bizim üçün döyüşsəniz də, bizim üçün ölməmişsiniz. Qanımızla yoğrularaq torpağımız olub vətən. Elə bir tarix yazmışsınız, silinməz siz rəklərdə. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağlar külüyü vurarsan saatlərlə başından, mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görkən ən tərəfidir yer üzərində dağın, özü boyda dayağı altındadır torpağın. Dağların qüruru var, dağların var vüqarı, vətəni qorumağa yox amma ixtiyarı. Dağ insan tək həyatda faylı muxtar deyil, canlar fəda etməkdə küllü ixtiyar deyil. Canlar fəda etdi Seymurlar, Faiqlər, Akiflər, adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir vətəni torpaq edib qoruyan, onların barəsində nələr söylüyür Quran. Elə demə şəhidə, Quran deyir dinidir, əbədi cənnət əhli şəhidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaq, digər ki şəhidlərə izin veriləcəkdir, şəhid istədiyinə şəfayət edəcəkdir. Elə ki, yurdu uğrunda siper oldu canları ilə, behişdə tirlənəcək şəhidlərin qanı ilə. Əqidən də olarsan, sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qana qəltan etdilər, yandırıb xeymələrin yerlə yeksan etdilər. Əbül Fəstək qardaşın yüz yerə doğradılar, 6 aylıq əskərin qoynunda oxladılar. O qədər incitdilər əqlini, əyalını, ilahidən çəkmədi bir can xəyalını. Baş gözündən axan qan süzüldü dabanından, zərrə mümkün olmadı qoparmaq imanından. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki, anasız qalar orada övladın. Zərrə narahat olma, ümmətin anası var, bu ümmət anasının nə qədər balası var. Elə anadır, ona nə sərhəd var, nə də səd. İki dünya xanımı, Zəhra ibn Muhammed, xoş oğlunun halına, Zəhra ona vay deyib, həmən dillə Hüseyinə, Həsənə laylay deyib, Zəhra zamin dayanıb şəhidlər anasına, balası da əmanət Peyğəmbər balasına, Həzrəti Peyğəmbərin balasıdır Hüseyin, cənnət cavanlarının ağasıdır Hüseyin, daha narahat olma, ey şəhidin anası, cənnətdə də övladın, yanında da ağası. Sağ ol. Şəhidlərimizi rəhmət eləsin. Allah bu məktəbin müəllimlərinə də çox kömək olsun ki, büyükü gündə belə bir gəncləri yetişdirib, büyükü gündə bizim şəhidlərimizin adına şeirlər deyirlər. Bizim onlar gələcəyimizdir. Necə ki, büyükü gündə şəhidlərimiz başımızın tacı olduğu üçün, gələcək üçün nəsillərimiz bunlar da bizim tacımız olmalıdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mən də bütün şəhidlərimizə rəhmət diləyirəm, qaldı yerlərindən səbir.
Məktəb rəhbərinə təşəkkürüm bildirirəm, məktəbin direktoruna. O cümlədən bu tədbirin iştirakçıların əksəriyyətini öz minnətdarlığını bildirirəm. Çox sağ olun. Allah hamısına kömək olsun. Allah şəhidlərimizə rəhmət eləsin, şagirdlərin də Allah gələcəklərin versin, uca-uca məktəblərdən səslər, quraqlar gəlsin, mənə müəllim heyətində qarşısın. Mütəhəftlərimi bildirəm, onlara da Allah onları nəzər versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah bütün Azərbaycan vətənimizin uğrunda şəhid olan, canını qurban edən, ərazi bütövlüyü uğrunda canını qurban edən şəhidlərimizə Allahdan rəhmət edirik. Amin. Allah rəhmət eləsin, onların qəlbləri nur olsun, yerləri cənnət olsun. Sağ ol, amin. Mən fürsətdən istifadə edib, Ardıvəli rayon fürsətdən şəhid Akif Sultanov adına tam orta məktəbin direktoru Məşəti xanım başda, müəllimə başda olmaqla bütün məktəbin müəllim kollektivinə və şagird kollektivinə təşəkkürümü bildirir ki, şəhidlərimizin anım günündə belə bir soyuq havada bunlar zəhmət çəkdilər və təşkilatçılıq edənlərə təşəkkürümüzü bildiririk. Aparıcı şagirdlərimiz var, Allah korusun hər birisin. Çox sağ olun, var olun deyirik. Və bu tədbirdə iştirak edən insanların hər birinə mən çox sağ olun, var olun deyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bununla da Kürtlər kəndinin şəhidlərinin 29-cu il dönümünə həsr edilmiş tədbirimizi bağlı elan edirik. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Allah sizə xoşbəxt eləsin. Gələcəyiniz üçün.